Salyan rayon icra hakimiyyətində rayonun mətbuat orqanı olan Qələbə qəzetinin yaranmasının 100 illik yubileyinə əsr olunan tədbir keçirilib. Tədbirdə Salyan rayon icra hakimiyyətinin başçısı Sevindiyə Təmov, Azərbaycan mətbuat şurasının sədri Rəşad Məcid, yazıçı Milli Məclisin deputatı Ağil Abbas, publisist İradə Tuncay, əməkdar mədəniyyət işçisi, Azərbaycan Dövlət Akademik Musiqi Li Teatrının direktoru Əli Qismət Lalayev və başqa qonaqlar iştirak edib. Tədbir iştirakçıları ilk olaraq dahi lider Heydər Əliyevin abidəsini ziyarət ediblər abi də önünə gül-şəy dəstələri düzüb, ruhuna ehtiram bildiriblər. Tədbirdə Qələbə qəzetinin 100 illiyi tarixinə əsr olunan video çarx nümayiş etdirilib. Çıxış edənlər bildiriblər ki, Salyan Qəza Partiya və İcrağa Komitələrinin, həmçinin qəzetin jurnalist kollektivinin təsisçiləri olduğu Qələbənin ilk nömrəsi 1924-cü il fevralın 21-də çapdan çıxıb. Qəzet A3 formatında Azərbaycan və Rus dillərində Qırmızı Muğan adı ilə Salyan Qəza Partiya Komitəsinin orqanı kimi nəşrə başlayıb. İlk nömrəsi Əli bəy Hüseynzadə Nəsalyan Tarix Yarışı Naslıq Muzeyində saxlanılan qəzetin ilk redaktoru Salyan Qəza Partiya Komitəsinin katibi Andrey Novakhatski olub. Sonradan qəzet müxtəlif illərdə Sosializm yolu, Məhsul qələbə, Günaydın 1994-cü ilin yanvarından isə yenə də Qələbə adı ilə çıxmaqla rayonun iqtisadi, sosial, mədəni həyatında mühüm rol oynayıb. 97 il müddətində qəzetə 11 redaktor rəhbərlik edib. Novakhatskidan sonra Tağı Məmmədov, Şirinbala Süleymanov, Əfsərağa Məmmədov, Sahib Səfərov, Səfər Səfər Mahmud Ağalarov, Məhəmməd Rıza Xəlilbəyli, Akif Quliyev, Fərqanə Cəbrayilova bu qəzetin nəşrini həyata keçiriblər. Onların bir çoxu dövlət təltiflərinə layiq görülüb, fəxri adlar alıblar. Qeyd olunub ki, qəzet 2007-ci ildə Azərbaycan Mətbuat Şurasının üzvlüyünə qəbul edilib və şuranın qurultaylarında təmsil olunub. Son illərdə Qələbə qəzetinin maddi-texniki bazası genişləndirilib, redaksiya kompüter və digər avadanlıqlarla təchiz edilib. 2010-cu ildə qəzet kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu tərəfindən texniki dəstək alıb. 2006-cı ildən qəzet Bakı şəhərində ofset üsulu ilə çap olunur. İndi Qələbə qəzeti A2 formatında 4 sayı birləşdirilərək ayda 2 dəfə, bəzən də 3 dəfə oxucularla görüşür, əlamətdar günlərə, tarixə hadisələrə aid xüsusi buraxılışlar çap edir. Tədbirin sonunda Qələbə qəzetinin yükünü çiyinlərində daşıyan bir neçə əməkdaşa fəxri fərmanlar təqdim edilib. Qələbə qəzetinin 100 illik fəaliyyəti bizim mətbuat tariximizin Demək olar ki, bir səhifədir. Bölge mətbuatının bir səhifəsidir. Ona görə biz bu tarixlə fəxr edirik. İnanırıq ki, media haqqında qəbul edilən qanunlar, yeni dəyişikliklər, yeni dövrün tələblərinə çağırış mesajları Bölge mətbuatına da öz təsirini göstərəcək və Bölge mətbuatı bu çətin durumda öz mövqeyini tapacaq, öz yerini tapacaq və yeni-yeni inkişaf dövrünü yaşayacaqdır.